Baş sponsor Hell Energy. Sponsor tabii sakinleştirici Sedaflor B. Partnör Kasap Döner. Sen ata kimi südüma halal eləyirsən də. Halal olsun, halal olsun. Ay nə halal olsun? Ay mən sənə süd verirəm, halallıq da verim. Ay bir qeyrət də. Əynimdə kolqotka görüb mənə tamaq salırsan ha? Dirən bəki məndə mindirəsiz maşını? Hə, bacı, gəl otur, gəl otur. Dalil. Həqiqətən də çox sevindirici bir haldır ki, Təzəgül məni bax sizlə tanış edir. Mən çox sevinirəm ki, bax Təzəgülün belə sinif yoldaşları olub, məktəb yoldaşları olub. Hə, mən həmişə demişəm ki, Təzəgül, bəs məni dostlarınla tanış elə, padruqalarınla tanış elə ki, görüm, yəni onlar kimdir, nəçidir? Həqiqətən də yəni insanın ətrafına baxırsan, dostlarına, tanışlarına, sinif yoldaşlarına, qrup yoldaşlarına baxırsan, yəni təsiratı yaranır da bu insan nə tər insandır. Ona görə dedim ki, Təzəgül, arada bu sinif yoldaşlarını dəvət elə, qrup yoldaşlarını dəvət elə. İndi gedənlərə Allah rəhmət eləsin, qalanlara da ki, Allah can sağlığı versin. Hə, can sağlığı versin. Çox sevinirəm ki, bax sizlə bu gün biz belə bir məclisdə oturmuşuq, eləşmişik. Təzəgül indi ola bilər sizə ucundan qulağından deyib, ola bilər indi belə pressadan zaddan oxuyub eləyirsiniz. Biz də ki, bizim münasibətimiz yeni başlayıb, hə, elə belə deyək də ilk gördüyüm gündən dedim ki, budur. Yəni bu, hə, bu insan budur. Həqiqətən də səmiyyəti, ondan sonra gözəlliyi, ürəyinin gözəlliyi, sonra nə bilim, əlinin açıqlığı. Çox adam deyir ki, Ayşəmi, sən Təzəgülün puluna görə sevirsən. Mən onlara başa sala bilmirəm ki, ay kişi, mənə onun pulu, onun nə bilim, o Rolls Royce-u, maşını, gənclikdəki villası, sonra nə bilim, o gözəllik salonları, otel lazım deyil. Bizim aramızda saf və təmiz məhəbbət var, sevgi var, bir dənə onun sifətini. Bizim aramızda saf, təmiz məhəbbət var, sevgi var. Ona görə bir dənə üzr istəyirəm. Hə, şuşu. Hə. Ay, indi bu dəqiqə oturmuşuq da, nə olur, gözü. Yaxşı, yaxşı. Yaxşı, buna yaxşı. Hey, şöşüdür, xala oğlu. Mənim doğma xalam oğludur. Hə, şöşüdür, həm də biznes partnyorumdur mənim. Hə, qəşən bir biznes proyektimiz var bizim, deməli, Qazax rayonunda.
təzə gül bilir demişəm, ucundan qulağından demişəm. Böyük hamam kompleksidir. Böyük. Böyük hamam kompleksidir. İndi belə deyək, katlabanın zadını qazmışıq. İndi tikinti işləri başlayıb bu şey. Prosta biraz maliyyə problemlərimiz var. Hə, indi 200 minlik proyektin 150-sini mən tapmışam. Qalanın da xırda-xuruş məsələlərin indi görək düzəltmək lazımdır. Can. 150 səndə var. Aha. 50 min də mən qoyum, olsun 200 min. Yox, yəni düz başa düşmədim. 150 manat var, hələ ki yığmışam. İndi qalanını da düzəltmək lazımdır. Təbii ki. Aşkım. Can timur boloşka. 200 min çekini yazın. Git banktan götür. Kuçu kulu kulu kuçu kuçu kuçu. Bu bazıları kaldıraq. Ben istedim ki, bəli, təzəkkürün sağlığına. Həmişə bizim yanımızda olsun. Həmişə bizim başımızın üstündə olsun. Kaştası neye pullardan? Sağ olun. Kuçu kuçu kuçu. Harfinin altında. Vay. Ay, bu ne maşındı? Ay, Şami, bu ne maşındı? Oy. Şöşü. 35 yaşın oğlu 35. Ne dersen ha? Ha, ben onu biliyorum. Ha, yeniden de vurup hoş gelmişsiniz yastın dağıdıfsan. Zahmata da hoş geldin diyorsan, gidene de hoş geldin diyorsan, gelene de. Ha, yok iyi özüm çıktım oraya ki sen gelende uzaktan seni görem. Ha, gör ne diyorum. Bu ne şal var da maşından asmışsan? Ha, yolda gelende bu gazirovunu su aldım. Ha. Ha, sen deme yolda çalhan alınmış. Ha. Öyle açtım üstüm başım, fışkırttı çalı varım üstümü başıma, hamısı buladı. Yaxşı özümden zapasnoy hemşe bilirsen de ben seferlere sportivni şal var götürürüm. Yaxşı zapasnoy. Sportivni şal var götürmüşüm, onu da asmışam gurur özü için. Eşli sen uzak yol gelmişsin. Seher saat 7'dir. Gede bir tane adama bir kasa pört deme yek, ondan sonra iş başına. Evet, pört deme ne de şu zahmat seher seher haş yiyir. Ay ne haş, pörtlemenin öz yeri varsa hep özden geçtin. Oğul sen ne şanlı? Yalvardan mukayet ol. Ay şu. Ha. Ay ne olur ver her saat 7'de. Ay ben bir tane kabı hele boşaltmamışam. Sen şu ikinci partiye zakaz ediyorsun ha bu pörtlemedi nedir? Ha? Ay Şami sen onun içine hele bir bu sarımsaklı katıktan bir sirkeden vur gör bu başka şey değil Şami. Ay sen ağzının tadını bilmedin de Ayşe. Ha. Bura bak gör ne derim. Ha. Bir tane mesele beni yaman narahat edir. Ne mesele? Derim birden ay yerli zahmat elə bilər ki biz onları alladırıq. Ha. Biz onlara demişik, bulaq dikəcəyik yaxa orada. Bulağın yerine hamam dikirik. Can hamam sonra narazı olar ya şoşu. narahat olma, xalan oğlu ölmüyü ve hamısını həll eləmişəm. Boy, nə kəs? Can hamatı yığıb dedim ki, bilirsiniz, Şəmi müəllimin kökü bax elə bu Qazaxdandır. Yox. Özüm də kəndində Rusağından bir tane molla tapmışam. 500 manat da vermişəm ki, mən nə dedim, onu eləyir. İndi o molla da bizləndir. Səni inandırım, biz orada hamam dikəndən sonra bütün kəndin cəmaatı ölüləri, dirləri yada salıb dua eləyəcək. Ay, bildim, dua eləməyini eləyəcək. Prosta cəhamat biləndə ki, biz o bulağın yerinə hamam tikmişik,
Mənim ölülərimi uşa ikinci partiya yad eləyəcəm. Mən bilirəm, de bilirəm. Rahat olmadan aşamı, hamam tükürəndən sonra hamısını çağıracağım, deyəcəm, gəlin, çimin, pulsuz kisəliyəcəm, yola salacağım. Gör nə deyirəm, sən gəl belə elə. Sən ala bu nömrəyə zəng elə. Deməli, bu proqrafdır. Nədir? Proqraf, proqraf. Proqraf. Evet, proqraf. Yığırsan, gör, çeytiyor, hoşuna gəlirsə, gecə ilə mən bu nömrəsini qaldırım, hamamı tükürəm. Yaxşı. Oradan mədurdan da pörtləmə gətir. Bu nə qədər yer, şoşu, mən getdim. Ay, hərə gəlirsin? Davay, davay. Heç olmasa maşınla çardım, ver maşınla. Ala, ala. Sən nə ilə gedəsən? Mən eşək arabası ilə. Bir yavaş, eşək dur. Mən heç vaxt imkan verməyəcəm ki, bu gözəl güşədə, bu gözəl parkda hamam tikilsin. Bura çox gözəl yerdir, siz 12 nəfəri tanımırsınız. Maşenliklər, deyil, biri gəldi. Bax, bunu deyirdim, maşenlikin yekəsi. Burada kim taparız? Gedim, gedim, işinizlə məşğul olun. Demişəm sizə, işinizlə məşğul olun. Saqqal, bu nədir? Bronifikin üstə çıxıb, neylin kimi cəmaata müraziyyət edirsən. Şəşi, mən heç vaxt imkan vermərəm ki, bax, sən, bir də o sənin xalan oğlu maşenlik şəmi. Burada cəmaatın istirahatını pozasız. Mən jurnalistəm. Reket.az saytım var. Şəklinizi böyüdüb ana sayfaya qoyacam. Hamı girəm tüpürsün sifətinizə. Hamı bilsin ki, siz burada nə işlə məşğulsuz. Hamam tikəllər burada. Bura park olub. Burada cavanlar gəlir, cavanlıq eləyir. Nə bilim, cəmaat istirahat eləyir. Yeri gəlsə, axsaqqallar da elə burada cavanlıq eləyir. Mən imkan vermərəm ki, siz onların cavanlığını əlindən alasınız. Almaz! Bir dəqiqə saxla görüm, Çox yuxarıdan gedirsən. Düş aşağıca burada söhbət eləyəm. Yax, düşməyəcəm. Bir qəpik də aşağı düşəndə öyrəm. Mən bilirəm ki, sən mənə 10.000 manat pul təklif eləmək istəyirsən. Mən heç vaxt ona razılaşmayacam. Amma yenə də olsun, mən də insanam, sinsidənmişəm. Ola bilər, hansısa təklifinə inanım, başa düşdün? Mən təklifini denəm. Saqqal, nə Məlik Məmmədin nağılını danışsana kişi. Bu Qazaq, Şəminin ən iki bölgənin kəndidə kişi. Bilmirsən, Şəmi Qazaqın dəmirçilər kəndindəndir. Şəmi? Bir dağın xeyrxalq iş görməyə gəlmişik. Nə hamam, nə zar? Su çəkiriyə, su, bulaq. Su, doğrudan deyirsən, sal aşağı, sal. Su nədir? Mən də elə bilirəm, siz burada hamam tikirsiniz. Suyu nəyə çəkdirirsiniz? Bura lıçandansa biznes qurun. Biznes eləyin, mən də 5-10 manat pul qazanım. Sal aşağı! Sizdən xeyir gəlməyib, heç vaxt da gəlməyəcək. Sən nə iş verən adamıymışsən, mən də dedim, nə qazanım. Bu müəllim harada qaldı? Alo, müəllim, salam əleyküm. Gəlmişəm, Qazaqdayam, burada yarım saat sizi gözləyirəm. Havada soyuq. Tertiyojları gətirirsiniz? Oldu, oldu müəllim, gözləyirəm, gözləyirəm. Paka. Aşəmi, ön yıxılmasın. Nə qarəyirəm, nə təhərirəm. Keyfim əhvalım. Yaxşılıqdır, yaxşılıqdır. Yaxşıdır, fələkət, yaxşıdır, yaxşıdır. Yaxşı ol. Eşdirsənmi? Haralardayam, niyə görsən verəm? Mən nə bilim haralardasan sən, fələkət. Səndən bir xahişim var. Buyur. Mənlə işin yoxdur. Çıx get orada qartop oyna uşaqlarla. Çıx get burada nə bilim çayda üz. Amma mənlə işin yoxdur. Bir dənə hörmətli müəllim gələcək. Ona tertioj demişəm. O gələcək, burada qəşən işlərimiz var şöşü ilə. Sən qarışma. Dəlisənmi sən? Başın çatmırmı səni? Bu şöşü hamam tikmək üçün tertioj gözləmirsənmi sən? Mənəm, dəli o. Tertioj mən çəkirəm, dəli. Sən çəkirsən. Dəlidir, qıblasın. Sən tertioj çəkə bilirsən, fəlakət. Sən bununla başın çıxır var. Niyə başım çıxmır, Mən, eşlisən, Şəmi. Mən bu yayda dəniz qırağında qumla bir dənə tertiojda çəkirəm. Qumda qala düzəldirəm, balıq düzəldirəm. Olsun indi göstərərdim, dəniz ləpə vurub aparıb onu, yoxdur. Həm də mən. Bu inşaat universiteti yoxdur, inşaat universiteti. Var da var, Hədə mən də onu deyirəm, mən inşaat universiteti. Köşünün tapdığı bir tertioj çəkən bundan artıq olmaz. Fəlakət, fəlakət. Sən o vaxtı hələ məktəbdə oxuyanda sənin direktorun demişdi ki, fəlakət. Nə demişdi? Öz adını düzgün şəkildə yaz. Yazdım da. Sənə attestat verəcəm. Yazdım da. Attestat almışsan sən. Nə ad yazan bilirəm, öz adımı yazan. Yox, yaza bilmirsən. Nətər, beynimi xarab eləyir, mənim harada qaldı. Qarlı havada. Dəyən görün bir dəqiqə, adımı yazan bilirəm. Nədir mənim adım? Fəlakət. Ay, sağ ol, fəlakət. Yaz. Fəlakət isə birinci hərf olur. F. F da, ay, sağ ol, mən də onu deyirəm. F.
ay sol. Fəlakət. Fəlakətdə ikinci hərf r-dır yoxsa d-dır? Mən dəyişdim. Sən dəyişdin də. Mən bu adımı əvvəl axır yazmalıyam. Dur, bas bayraq. Bas bayraq. Səfi, xəstə öldü, biraz möhkəm sür də, gecikirə bax mən. Nə verim gecikirə, mən gecikmirəm. Başım mənim deyil, mən belə sürürəm. Beynimi xarab eləməmək. Şələ, bunu nazlanmaqla zadına baxıq. Mahniyə qulaqsın. Xəstə gözləyir, fəlaç et, mən vızıfa getməliyəm, gecikirəm mən, möhkəm sür. Mən belə sürürəm, başım mənimdir, mən belə aparıram. Mənim qaydalarım belədir. Sakit dur, mahniyə qulaqsın. Fəlakət, əsəbdən mənim danışmaqdan dilim dodağım qurudu. Yaxşı, saxla bir dən sudan yatdan alım içim, öldüm day mən. Sus deyirsən, qardaşın ölməyib, hala. Bunu qardaş-qardaş eləməz, mən sana eləm, hala helis, elə. Buy, hel, ölləmi bu üçün deyən... Buy! Ətəzi. Saxla. Sən oldu, hə? Saxla, saxla, saxla. Sən oldu? Hala, saxla. Hala, şəhə ehtiyac yoxdur, mən getdim. Hara geçsən? Gəl aparım da, hara geçsən sən? Hala, sən gədəyim, mən tələsirəm. Mənə möhkəm enerji verdi bu. Baş sponsor Hell Energy. Yaxşı qəmbər. Arayını sən görəsən, dəmə. Görüşürük. Ay Şirin. Ala nə olub sən? Mühüm qışqırırsan. Nə əl qaçmışam üzvə? Ay, aşağımdan partlayıram. Ala bu qaynatamın basketbol topu partlayıb. Buyur. Yazıq uşaq kimi ağlayır. Zəkalarımışam qətin çıxardan bilirlər. Dil xoran. Ala mən sənə baxıram, sənin əsəblərin yerində deyil. Ala gec olmuş. Səbir sənə lazımdır. Sedaflor B. Əsəbləri sakitləşdirir. Gündə 2 dənə mından iç, olasan quş kimi gün gün gün. Sakit. Yox, ayqına inanmıram. Hep sən nə qədər maçmış, hə? İçmə. Sağ ol deyəsən, mən getdim. İç, iç. Görək, bir dənə mında yoxdur yanda, görək necədir bə. Ya, axşam sən bir dənə mənə qulaq asla. Ahay, əsəbiydim, sən Allah bağışla. Prosta bu kişi xahiş edib məndən, öyrəşib bütün gün onu irəyətdə. Göndər. Böyle toplumdan şey deyir. Alaram, burada. Olsun 10 günə. Yaxşı qəmbər. Davay, davay. Sponsor təbii sakitləşdirici Sedaflor B. Axırıncı dəfə olsun day. Bu Bakıdan Qazaxa mən 1 manat 50 köpəklik taksiyə minmək. Öldüm emək. Öldüm mən yetimsə. Bir damcı istədim gözümü yumam, mürgüləyəm. Elə təzə yuxu getmişdi sənin canın üçün. Nə tər tormuz verdisə, skorus girdi emək ağzına. Nə olur, yavaş sür də. Qoy bir deyək sən müəllimə vızıbatım. Həmi. Tutmadı, sənin canın üçün tutmadı. Yığır, yığır. Buyur, buyur. Buyur, buyur. Şəmi, nə tərdir mənəm uzman qılman hoca. Gəlmişəm qazaqlıyam. Gəl. Mən də öpürəm, mən də öpürəm. Öpürəm. Mənim noğum işləmir, advoy ver Şəmi. Adboy ver, no istəmir məndə. Öptüm. Gələ. Gül kimi telefon idi, əlimdən düşdü unitaza, təmiz zibili çıxdı. Bu ehtiyatdan silimiyim mən. Nəsələ bu? Qazaq, sevirəmsə, deyir ki, sevgilim, tut əlimdən, gedək özü qazaq, ha, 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 ha.
da buradayım. Ay, ne arıyorsun? Buraya gel görmeye. Ha, sen gel görün buraya. Gel buraya görün. Ne arıyorsun? Ay, geri dur görme. He, ben aktardım eşittim ben aktardım. Ay, o ne çek çocuğu apart vermişsen Şemi'ye əsəbləşib, zəngəliyib mi ağzından çıxan dedi. Mən sana bir söz deyim çocuğu. Bu Şemi'nin baş çıxmır bu şeyden. Gül kimi kreativ ideyalar vermişəm ki, qəşəy hamam cəldəyidə. Bu standart yox da Türk hamamı, Rus hamamı hər yanda var. Gül kimi çertiyor çəkmişəm, pis değil mi? Bax, pis değil mi? Gör. Bu ne de? Yazmışsan bura Somali hamamı, bu ne de? Fərqliyid de, yox da eşyanda Somali hamamı. Deməli bu, çocuğu eşittim. Bu deməli hamamdır. İçində su dolu, böyründə də quruşqa olacaq, suda yazılacaq Somali. Fərqli də, kreativdir. Ay, belə hamam mı olur, bu nə hamamdır? Niyə olmur da, bu Somali kasıb ölkədir. Nə qarmalıdır ki, nə qarmalıdır ki? Güclə tapır, suyu vanlarını güclə tapır. Argentina hamam. Argentina. Argentina, bu nə hamamdır? Bu fərqli hamamdır, deməli çöçür. Bunun vanlası biraz da böyük olur. Bunlarda biraz imkan var da, quruşqanı iki dənə eləyirik. Üstünə də yazılıq Argentina. Bundan tökürsən quruşqa, bundan tökürsən timirsən də kreativ. Sənin başın xarabdır. Bu elə adi çimdiyimiz hamamda. Bu nə vaxt oldu Argentina hamamı? Axıra kimi qulaşmadın. Axıra kimi qulaşmadın. Bu quruşqanı başına tökəndə başını qaldırır. Kafelin üstünə Messi'nin şəklini vurduq da. Fərqli oldu. Ay, tırım sənin çertiyocuna da sənə də. Bu yaxşıdır, pisdir. Mən dəqiq bilirəm. Ay, fəlakət. Mən qulaq asdım. Ağsaqqal yığıb kəndin cəmaətini səhərdən töküb bura iş verənlik eləyir. Yaxşıdır, yaxşıdır. Sabaha kimi buranın çertiyocunu qurub hamamı qaldırmalıyıq. Hə, başa düşdüm. Mənə normal bir çertiyoc tap gətir. Başa düşdüm, sən mənə demədin. Bu yaxşıdır, pisdir. Mən bilməliyəm də dəqiq. Ay, bizə Qazaq hamamı lazımdır. Qazaq, təmiz Qazaq hamamı. Deyirəm də, deyirəm. Mən hardan bilim? Yaxşı. Yaxşı. Hediyatın qoynunda. Qoyma. Ay, tapdım axır ki bunu. Ay qılma. Ne? Ay, mən səni iş görüşünə çağırmışam. Nə tərdə ay səni? Yaxşıdır, yaxşıdır. Ay, bu nədir? Bu nədir ay qılma? Bu nədir? Bir oturub restoranda yeyib içərdik. Bu qaraçılar kimi nə oturmuşam burada? Ay Şəmi, evdə məcin aynyon qoyublar yeməyə. Hə. Maşın Şəmi belə lığalıq. Nə danışırsan? Sən canısın, oturmaq tərpənmək olmaz. Skoros girdi ağzıma yumda. Basa bas. Gidim gəlin burada yeyim. Orada imkan yoxdur. Mən ağayım, ölüm adına. Nə deyir? Yaxşı, buyur. Yaxşı. Qılmam, yığışdır onları. Ayıbdır. Cəhəmmət eşidər, görər. Gör nə deyirəm. Nədir o? Dur bunları yığ, yığışdır hamısını at sumkana. Aha. Qəşəng bir iş var burada. İndi cəhəmməti düzdür, allatmışıq demişik ki, bulaq tikirik burada, su çəkdiririk. Amma əslində qəşəng bir hamam kompleksi tikdirmişik özdə tez bir zamanda. Bu heç sənə deyim ki, inandırım sənə heç Kitaylar bax belə bir tez bir zamanda hamam tikə bilməzlər, amma biz onu bacardıq. Nə yaxşı. Gəl həmin o hamamda masajist yeri boşdur. Gəl işdə. Nə işləyim? Masajist. Nə? Masajçı. Nə? Hə, sən. Yo yo yo, sən can üçün deyir. Niyə? Lələ cavab yox, buyur, mən üzvürmə. Ay Şəmi, hə, mən sənə bir də söz deyim. Keçən il yadında deyir, mən 28-də masaj salonunda işləyirəm. Yadında, gəlib gedirəm. Nə oldu, nöhüm bağlandı o. Nöhüm bağlandı o. Deyimdə nöhüm bağlandı. Şəmi, gecənin bir aləmin polislərlə kamera çəkənlər girdi içəri, bizi tutdular, basdılar içəri. Xəbərlərdə göstərmişlər. Lələ cavab, yavrum. Bu iş şirin deyir, mən yatıb çıxmışam, mən oturub çıxmışam. Boş söhbətdir. Mən o söhbətə görə 6 ay Ramanda yatmışam. Harda? 6 Ramanda. Sən canı suşam, mənə inanmırsan, gir YouTube-a yaz 28-də. Yuvarlaşdırma, ne orada görürsün, bana belə deyilər ki, çəkmir. Mən sənə nə danışıram, sən nə danışırsan, qılma. Mən sənə o yağla, balla, svetanla olan masajlardan demirəm. Mən sənə müalicəvi masaj deyirəm, müalicəvi. Bu, müalicəvi. Bu, gəlim, o mənim əlimdədir. Hə, gəl də, gəl. Mən hələ belə bu şeyi qutarmamışam, dəmir yolu texnikumu. Hələ bir olmur, deyil mi? Dəmir yolun masajı nə dəxli var, gəl, gəl az danış, gəl. Bir də aynı onlarımı götürürüm. Yıx. Aynı onlar, Şəmi. Bir də mahnı düşüb yadıma, ölmüşəm yolda söndüğümdən. Nə mahnı, ayılma. Sevgilim, tut əlimdən, gedə yüzü qazaxa. Gedək, gedək, içmişəm çaxır, gözlərim axır. İçmişəm çaxır, gözlərim axır. Alamın o suyu deyəsən çoxaldı. Bir içi bax, deyəm də. Diri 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 diri, gözlərim axır. Diri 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 diri, əli duram. Ay şoşi, bu da mənim yaxşılığımdır. Ala, bax, təmiz arağı çillər, iki qardaş bir dənə ana söhüşünə görə bir-birlərini yortub öldürürlər. Nə bilim, ala, qaynata gəlir kürəkənin ayağının altına, iki dən güllə atır ki, sənin mənim qızımın yataq otağında nə işin var idi? Bax, görsən, belə bir hal çıxır.
olur, daha bağırırım. Ben de bunlara katıram ki, arağı içip kızışanda, biri odalar, biri solarda. Hani çok oyanmayan, hala hepsi bu yakışık. O senin öz işinde, biz ona karışmırız. Biz ucaya pek işle meşguluk. Seninle ben Kazak'ta hamam fikirik. Bu aksakal iş verenliği yeriyip, özünü atıp traktörün altına ki 10 bin manat pul vermezsen, özümü öldüreceğim. Şimdi sen aksakalın dilini yakışı bilirsen, hem de seni çok isteyir. Gede o aksakalı yola getir. Biz o hamamı dikecek. Ala aksakalı götürün benim yanıma. O ben neydi de? Ne problem var ki? Mende öyle arağlar var ki adamı ne bileyim yoldan çağırır, yatızdırır, güldürür, oynadır. Ben neydi? Dede. Meymuna döndüren arağın var. Ala meymun ne dedi? Kerken kala. Götür ondan minnatını götür. Subay pullu bir oğlan aktarır. Beş oğlan inan evlenip ayrılıp düşüp kədərə. Bilir ki mən qazaqlıyam, gəlmək istəyir şəhərə. Köpək kızı patxod edir mahirə gəlmək cünərə. Bu kız toçuna attı məni, özcə bir insan aktarır. Fərqi yoxdur evli subay pullu bir oğlan aktarır. Qonaqlıq verəcəməyiz sizə. Yeyəcəyimiz. Sağ sağol. Sən də başda otuzdurduq. Sağol. Abala, gəl bura görmə. Bir dəqiqə. Ay, yeməyiniz var. Lülə tikə bastırma. Bu lülə tikə bastırmayı hər gün yeyirik də. Sən eşitsən nə qar? Gəl bura görüm. Deməli, sən bir dənə kükü düzəldirsən. İstəkanda da bir dənə qatıq verirsən. Bir də pomidor gətir. Amma pomidor doğrama, kiçik deyəcəm. Qalodunu gətirəm. O işte hava halodundu, halodun neyir? Çek edilermiş, yatıracağız. Bu ne demekti? Senin zakazın tepene değsin şaşır. Bu nedir? Ot, mot, koyun zadam ot yiyeyim. Ben et istiyorum, et, et. Başarı çıkın, et gelsin. Et gelsin, çörek yiyeyim. Kaş illem, çok kaş illem. Otmak lazım değil. Aksakal, et sana ziyandı, neymişsen eti? Yaxşı, eyim yok. Ben hiç olmasa arak olsun. Arak olsun, buyruk, buyruk, etten bırak. Davay. Kal, ara, arak değilsen ne olur bana? Bak, sakın, ben sen başa salın. Bu araq monopoliyasına Bakıda Hamlet baxır. Amma Qazaqda isə bu monopoliyaya mən baxıram, mən şirin. Ara interestdir araqlar cürbəcür. Bax sənə göstərə bilərəm, bax gətirmişəm. Bax aqsaqqal. Bu araqı görsən. Bax bu araqı alanın üstündə turşu xiyar hədiyyə verir. Gəl sənə açıqlayım da bu nədir. O evdə o arvadlar o əllərini qoymurlar evdə araq içsin. Bu onlara aiddir. Gəldin evə, bu loqda hələ bir açdın, dangdın, bir dənə turşunu çişlədin, girdin evə. Qoy qalsın yanında. Baba, bu araq isə, bax buna bax, bunu alanın üstündə şifrə. Kontur. Bax, vurmusan, kefin sans. Piyansan. Yarım ara düşür. Qızlar, qızlar. Ay, sağ ol. İstəyirsən ki, köyünə sevgilimə zəng eləyəsən. Əzizim, bu şifrəni pozursan, yükləyirsən telefon bax. Kontur. Zəng edirsən, səhərə kimi sevgilindən söhbət edirsən. Sağ ol, Ayşirin. Çox sağ ol. Bu araq isə, baba, görürsən, baba, qazlı su butulkasının içindədir. Toy nişan olur da, ev üyesi istəmir ki, bunun ay qardaşı, stolunda araq olsun. Bəli. Qonaq nənim istəyir, vırmaq istəyir. Bəli. Sifariş eləyir ki, afsantdan mənə gizlin araq gətir. Bu da afsantların sifarişi ilə mən bu işə girişmişəm. Afsantlar arağı doldurur bunun içinə. Altdan altdan qonaqlar alan, look! Qoymadı qalba. Sağ ol, sağ ol, kirin. Aqsaq qalba. Sən hansı araqdan istəyərsən? Hansından? Turşulu, kontur, sevgili, mevgili, bundan hansından? Hansından? Əsas yemək gəlsin, hamısından içəcəm. Bu yiyib içməkdir. Şəşir qonaqlıq verir. Sağ ol, Şəşir. Sağ olun. Bax, səs özüm qısın. Başını qat. Mən də gedim ustalara tanışırım ki, işə başlayacaq. Rımka, rımka ver. Ağzaşım, ben gəlirəm. Tez gəlirəm. Çiğdələrim. Gətir, dəy gətir, o qumu gətir. Dəfə deyəlim, orada sigaret çəkirsən sən bayaqdandan. Sən də söndür, də kranı söndür. Benzin yazır axı, dizel gedir axı, söndür. Nə abed, nə abed? Abed vaxtıdır. Axşam eləyərsən abedini. Çatdırmalıyıq, bir günə çatdırmalıyıq bu boyda işi. So, sən də. Biraz tez olun. Sementi az vur. Bu nə israfdır, dəy? Kəmi? Maşallah, hamam deyirəm, möhtəşəm oldu.
Ay, yavaş demiş. Hani o. Yavaş dans deyəndə bizi kim eşidir burada? Ha kim eşidir biz burada hamam fikri? Siz də məşğul olun hə. Narahat olmayın qorxma. Gözlərin odun almışam narahat. Hə, rahmat bilmirəm biz burada hamam fikri. Hamını anlatmışıq ki burada bulaq fikri. Burada qəşəng su çəkir. Hədi bilmir də ha heç kim bilmir ki burada hamam fikri. Hangırma. Beynim. Hə, narahat olma gözlərin odun almışam. Narahat olma. Səmi, sən bana niye demirsən ki, ağıblasız, ne oldu çertiyor? Ay, doğrudan ne, getirdim çertiyor. He, getirmiş, ama onu ben elə denem de, deyim ki, ağıblasız, ne oldu çertiyor? He, ağıblasız, ne oldu çertiyor? Bakım hele ona. Bir tane kreatif ideye eləmişəm. Aha. Ala, belə şey yoktur. Bu ne de? Demelişəm, kulağa sığa, mağazına. Bir tane VIP otağı edirik. Aha. Orada demeli bu rayonun bahalı adamları yoktur mu? He. Çağırırıq ora, qonaqlıq veririk, şotunu da sən verirsən. Qoy kətdə yayılsın, rayonda yayılsın ki, Şəmi hamam suyundan özünə dostdur. Antireklamda ama reklamda var. Şəmi şot verən niyə edir? Hə, şot verən niyə edir? Qulaq atma, qulaq atma. Bu hamamın birinci mərtəbəsində eləyirik polis bölməsi. Polis bölməsində? Hə, nə təhər? Hə, polis bölməsində dəxli var. Bak, görsən tutuysan Şəmi məllim. Bu televizorda görməmişsən, göstərirlər ki, polis cinayətkarı yaxaladı. Eşitmisən? Mən də deyirəm, bu polis cinayətkarı bizim hamamda yaxalasın. Xeyir də bizə qalsın. Nə, oradan pis təşkası var, saçaqlı pendiri var, pivəsi var. Onu da şotun alaq da. Kreativ iş keçsin. Başa düşdün? Ay, yaxşı, gic-gic danışma. Bomba ideyadır. Yaxşını pisini mən gəlir. Əla de, əla ideyadır. Əla. Heylə sən deyən kimi eləyəcəyik hamamı. Bir köpüklü ideya verir. Yox, hep burada. Burada bir tane hamama çıkacağız biz hamam. Yaxşı. Patlama hamam olacak. Narahat olun. İkinizi görün, ne bakırsınız? İkinizi görün. Bak, kulaklarını salladım, kulak asırladım. Bir tane de kreatif bir tane. Gel, gör ne deyim. Kolay ki. Sen az danış, ağzını da yum. Narahat olun. Gedek aksakal qonaqlıq verir. Gedek görün. Gedek, narahat olun. Maçöl de bari kimi de olsa, gedek. Söndür onu da, söndür. Ay adam balası, söndür. Dizel gedek. Gözlərə baş çəkir göyəzən dağı, axşam açıq olur ayın qabağı, bizim gəlinlərin bayram qabağı, fəsəli yaymağı yadıma düşdü. Nə gözəl şey, mən sevirəmsə, sevirəmsə, ala bu gəyə gəldi, gəyə gəldi bu. Bış! Vaa, Kılman! Şoşi, gəl çıx, nənə da, ayaqqabımın davanı getdi piyada gəzməkdən. Nə tərəfdir? Ay, haradasan, mən səninə qədər baxdarıram, tüm qazanı hələy. Gəl çıx da, haradasan. Oğuldun öldü ki, dinən sözüydü. Hə, nədir, nə olur? Nədir o? Haradasan, gəl çıx da, sən axtarın. Mən oynamağa gedməmişdim ki. Gedmişdim, başa üçün yağ alam, bal alam, keçi piy alam, təndir çörək alam, maldırnaq alam, buyur. Keçi piyindən adam masaj eləyirlər. Bu kendir dedi, keçi piy dedi. Şoşi, yağla, balla masaj elədim, düzdür. Mən də insana nəyə də ana doğub da, qoyuram çörəyin arasını, yiyirəm. Ona görə. Ay, onu başa düşdük, bu maldırnağı nə dalmışsan? Elə pasiyentlər olur ki, gəlir deyir ki, mənim belimi tapdala. Mən də uzman qılman hoca. Onun belinə çıxası döyürəm ki, elə dırnaqları qoyuram onun belinə, şaqqaçaraq, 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 masaj eləm o. Yaxşı, həkim adamsan, sən bilərsən. Ağzına gələr danışmalı. Mən bilmirəm. Pomdor, mamdor. Pomdor kim istəyir? Qala! Ay, nə tərsin lə? Oh, şöşi! Əgər qazaq elinə gəlmişsizsə, əgər qazaqda yerişmək verirsə, burada sassız, sözsüz, heç də yerişmək olmayıb. Gələk, ləbinə də burada, mən də burada, mən alın birini sanmıyorum.
Aha. Deyir bir gün bir qazaqlı polis bölməsinə zəng elir, deyir ki, ayə durun bura gəlin, burada 500 dənə ölü var. Bu, polis də qayıdır, deyir, hara gələk? Deyir, gəlin qavrısanlığa. Bir gün bir qazaqlı bir gürcü qızına qayıdır, deyir ki, ağız, gə sənin o dodağından öpəm. Aha. Qız da qaydır ona nə desə yaxşı? Nədir? Deyir, öpək ancaq toydan sonra. Toydan sonra? Qazaqlı da qaydır ona deyir ki, ay, toydan sonra ərin qoymayacaq. Nasıl zatıra bu? Ay, bir gün bir qazaqlı həkimə biri qaydır deyir ki, ay həkim, bu köçün gözə nə xeyri var? Aha. Həkim də qaydır ona deyir ki, ay, heç aşkı takan doyşan görmüsən? Başı qarışıb, biz gedək hamama, gecə ilə o tamamlanma işlərində görək, ondan sonra açılışını eləyək, yaxşı? Dur, dur, dur. Dur, hamımız bir yerə gedirik, nə Səfi, xəssə öldüb yaz, möhkəm sür, də gecikirə bax mən. Nə verim gecikirəm, mən gecikmirəm. Başım mənim deyil, mən belə sürürəm. Beynimi xarab eləməmək. Şələ, bunu nazlanmaqla zatına baxıq. Mahniyə qulaqsın. Xəssə gözlük, fəlaç et, mən vızıva getməliyəm, gecikirəm mən, möhkəm sür. Mən belə sürürəm, başım mənimdir, mən belə aparıram. Mənim qaydalarım belədir. Yəfər, Fəlakət, əsəbdən mənim danışmaqdan dilim, dodağım qurudu. Yaxşı, saxla bir dən sudan yatdan alım içim, öldüm day mən. Sus deyirsən, qardaşın ölməyib, hala. Bunu qardaş-qardaş eləməz, mən sana eləm, hala helis, elə. Buy, hel, ölləmi bu üçün deyən... Buy! Ətəzi, saxla! Sən oldu, saxla, saxla, saxla! Sən oldu! Hala, saxla! Hala, şəhə ehtiyac yoxdur, mən getdim. Hara geçsən? Gəl aparım da, hara geçsən sən? Hala, sən gəd, mən tələsirəm. Mənə möhkəm enerji verdi bu. Baş sponsor Hell Energy. Kesin, kesin davayı. Şaşı, həqiqətən də sana halaldır. Bax, bu cür gözəl, möhtəşəm, kreativ, dünya standartlarına cavab verən hamam kompleksini tikdirdiyinə görə sənə öz təşəkkürünü bildirirəm. Çox sağ ol. Və sənə halal olsun ki, sən bir gecənin içində bunu heç kitaylar da eləyə bilməzdi. Bir gecənin içində bu cür gözəl hamam kompleksini tikdirmişsənsə, sənə öz təşəkkürünü. Çox sağ ol, Şəmin, çox sağ ol. Amma mən deyirəm, nə qədər axsaqqal ki, paxmildən ayılıb gəlməyib, gəlin açılışımıza gəl. Qırman, sənə mən qırmızı led demişdim, hamam. Nə qayrım? Led demişdim sənə, hamam. Şəmi, mən, Şəmi mənim. Tapan mənim qırmızı lent, bibimin xələti biz dedik, onu belirin ipin yapmışam. Bu nədi gətirmişsən, dəysin təpələ, fələkət. He, he. Demişdim asılışda göyərçin turlarıcıyıq, hanı göyərçin? Göyərçin? Göyərçin tapmadım, benzin gətmişəm. Ne edirəm, ha, benzin? Qoymuşam bura, benzin gətmişəm. Neydirəm bunu mən? Bu da uçur da, bu da uçur. Poç ha sən, benzin də uçur da, bir dəqiqə deyəmim, deyəmim. Yaxşı göz, tədarükümü görmüşəm əvvəlcədən. Sizə iş tapşırılası deyil. Tut, Şirin. Ver onu da mən. Tut, tərəf da. Yenə də Şəmin. Yenə də Şəmin. Almışlar, almışlar. Tut, görüm, tut. Araya gələkiz ki, sənə nə alı bana, ha, ala, ha, ha. Arvat ki, məni göyərsin, benzin, belə asılış olar. Ara Şirin bu dəqiqə bu şampanı partlatsın. Olsun olsun işlə bırak bana da. Bəli, bəli. Gireyi hamama küsən bizə. Gələ Şəmi, partla. Partla. Ha olsun, bu dəqiqə, bu dəqiqə. Nə bilim, ana rimen belə gəldi. Göyərçin belə gəldi. Verim aşağı, verim. Partladı mı ne? Şöşü əmin burada bir dənə partladı. Çalxalayım mı? Çalxala. Çalxala. Buna nə oldu? Ay şöşü,
O elə bir çatdadır hə? Yoxsa mənə elə gəlir. Ay, bir dəqiqə. Ay şoşu, bu nə? Bu nə toz torpaqdır tökülür o? Ay, bir günə tikilən hamamdan nə gözləyirsən sən kəmi? Ay, ay. Ay, qaçın. Ay, ay, çıxı bura. Ay, qaçın. Ay, qaçın. Sen söyle kimsen, ya bizdensen, ya her kimsen. Herkes gelsin, fikrim bildirsin, dostum dindirsin. Boz başın, tadını bilsin. Şemi şaşır, biznes açır, ziyan gelir, hayır kaçır. Felaketin emelinden gelin, göre kim baş açır. Hesse